1966-cı ildə səsvermə sonrası növbəti yay Olimpiya oyunlarının Qərbi Almaniyanın paytaxtı Münhendə keçirilməsi qərarı alınır. 1972-ci il 26 avqust, 11 sentyabr tarixləri arasında başlayan yarış yay Olimpiya oyunları tarixinə qara hərflərlə yazılır. Münhen faciəsi adını alan tarixi hadisə zamanı 11 İsrailli idmançı və məşqçi öldürülür. Hadisə həmin ilin 5 sentyabr gecəsi, saat 04:30-da terrorçuların İsrail idmançıları qaldığı binaya basqın etməsi ilə başlayır. Qara sentyabr adlı terror dəstəsinin 2-ci mərtəbəyə etdiyi ilk hücum nəticəsində müqavimət göstərən 2 İsrailli idmançı öldürülür. Bəxti gətirən digər 2 idmançı isə qaçmağı bacarır. Bununla belə terrorçular 7 idmançı və 2 məşqçini girov götürə bilirlər. Terrorçuların tələbi İsraildə həbs olunmuş 234 nəfərin və Qırmızı Ordu fraksiyasının balilərinin buraxılması idi. İsrail tərəfi isə buna razılıq vermir və girovların xilas edilməsi üçün İsrail xüsusi təyinatlılarının Almaniyaya göndərilməsi təklifini irəli sürür. Lakin Almaniya tərəfi bu təklifi rədd edir. Bir müddət sonra terrorçular bu tələblərindən imtina edərək girovlarla birlikdə hadisə yerindən uzaqlaşmaq üçün helikopter tələb edirlər. Tələb qəbul olunur və terrorçular helikopterlə hava limanına doğru gedirlər. Onlar hava limanına çatdıqdan sonra xüsusi təyinatlılar xilas etmə əməliyyatına start verirlər. Tələyə düşdüklərini başa düşən terrorçular müqavimət göstərməyə mənasız olduğunu anlayıb girovlara tərəf atəş açırlar. Əməliyyat zamanı 2 terrorçu hava limanında öldürülür. Qaçmağa cəhd edən bir nəfər isə yarım saat ərzində həbs olunur. Bu hadisə olimpiyadanın yarıda dayandırılmasına səbəb olur. Hadisələr 11 İsrailli idmançı və məşqçi, 1 alman polisinin və 5 terrorçunun ölümü ilə başa çatır. 3 terrorçudan 2 nəfəri sağ, 1 nəfəri isə yaralı formada ələ keçirilir. Bir çox ölkə təhlükəsizlik tədbirlərinin zəif olmasına görə olimpiyadadakı çıxışını yarımçıq dayandırıb ölkələrinə qayıdır. Bundan başqa öldürülən 5 ərəb əsilli terrorçunun təntənəli şəkildə Liviyada dəfn olunması böyük səs-küyə səbəb olur. Beynəlxalq Olimpiya Komitəsi sayca 31-ci yay Olimpiya oyunlarının açılışından 2 gün əvvəl Münhen Olimpiyadasında həlak olan İsrailli idmançıların xatirəsinin əziz tutulduğunu rəsmən elan etmişdi.